Aha, tamaşaçımızı eşidəcəyik hal-hazırda. Alo. Səliyandan yenə zəng. Alo. Neftçalas. Alo. Tamam xanım, necəsiz? Biz əlayıq. Valla bugünləri bu gözəl musiqilərin sədalar altında çox qəşəng dəhvalurum. Siz necəsiz? Çox gözəl buyurdunuz. Biz də Elmin bəyinə fəxr edirik. Sizin Neftçala rayonunun Qaçaqkən kəndindən Məryəm müəllimdir narahat edən. Aha, buyurun, eşidirik sizi. Biz sizinlə fəxr edirik ki, belə gözəl müğənnilərimizi efirə çıxardırsınız. Çox sağ olun, mən sizlər üçün çıxartdırıq efirə ki, siz də dinləyəsiniz, feyziyab olasınız. Biz çox sağ olarıq ki, tez-tez belə gözəl müğənnilərimizi efirə dəvət edərsiniz. Baş üstə eləyərik. Elmin bəydən xahişimiz var ki, bir ata muğamı oxuyardı. İnşallah, inşallah. Olacaq, mütləq şəkildə olacaq. Əgər ana muğamatı olubsa, mütləq şəkildə ata muğamatı da olacaq. Bəli, bu bugün olan sonuncu tamaşaçımız idi. Təşəkkür edirəm bütün efirə qoşulan tamaşaçılarımıza. Təşəkkür edirəm, qoşula bilməyən. Amma inanın ki, nə qədər qoşulmaq istəyən, bizimlə əlaqə qurmaq istəyən tamaşaçılarımız var. Hər birinizə çox sağ ol deyirəm ki, bax, bizi izlədiyinizə görə, məxsus olaraq bizi seçdiyinizə görə minnətdaram sizə. Təbii ki, Elminə sözü verəcəyik də, elədir mi? Aha, Elmin ifası gəlsin. Sağollaşmalıyıq artıq. 2 saat gəldi, bitdi. Ay, maşallah. İnanın ki, doğrudan zövq aldım və bu günləri məxsus olaraq bir daha da söyləyirəm. Bu verilişin bir saatinin çox olmasını istəyərdim, doğrudan. Çünki mən səmimi söyləyirəm, tam səmimi söyləyirəm. Doymadım bu gözəl ifalardan, bu canlı ifalardan doymadım. Və sizi efirimizdə bir daha da görmək ümidi ilə bu günləri sizlərdən ayrılacam. Amma tamaşaçılarımın hər birinə dərin təşəkkürlərimi bildirirəm. Bir daha söyləyim ki, bayaq anons etmişdim. Gələn həftədən etibarən efirimizdə DJ-imiz olacaq. Dünya televiziyasında ilk dəfə olaraq gözəl bir yenilik eləyəcək, maraqlı bir veriliş alınacaq. Mütləq şəkildə gələn həftənin şənbə günü verilişimiz bundan sonra hər həftənin şənbə günü olacaq. Axşam saat 18:30-dan 20:30-a qədər olacaq. 2 saat davam edəcək verilişimiz. İzləyin mütləq şəkildə. Facebook ünvanımızı xatırladım. Musiqili Dünya Əminə Xatunla zəng eləyə bilərsiniz və təbii ki, əgər efirimizdə iştirak eləmək istəyirsinizsə, gözəl səsiniz varsa yaza bilərsiniz. Ora biz də təbii ki, sizləri dəvət eləyəcəyik verilişimizə və mən bir daha E-Studiyanın bütün xanımlarına təşəkkür edirəm. Çox sağ olun deyirəm. Xanımlarımız gözəlləşmək istəyirsinizsə, hər zaman onsuz da gözəlsiniz. Bilirəm, sadəcə olaraq biraz özünüzə, saç düzümünüzə, makyajınıza bir belə deyək də yenilik eləmək istəyirsinizsə, təbii ki, E-Studiyaya üst tuta bilərsiniz, gözəlləşə bilərsiniz. Bütün xanımlar, xüsusi olaraq da Təhminə xanım, Dəfə xanım sizi məxsus olaraq gözəlləşdirəcək. Necə ki, hər həftə məni bəzilər düzülür. Çox sağ olun baxdığınıza görə, izlədiyinizə görə, gözəl musiqiyə, gözəl sənətkarlara dəyər verdiyinizə görə və söyləməyin ki, toy musiqilərini bəyənmirik. Xeyr, bu günləri burada heç də toy musiqiləri olmadı. Gözəl sənətkarlarımızın repertuarına müraciət elədilər və sözün əsr mənasında zövqümüz gözəldi. O kənar musiqilərdən, efirə yaraşmayan müğənnilərin ifalarından bu günləri uzaq olduq. Gözəl musiqi eşitdik və mən təbii ki, belə musiqilərimizin evrimizdə çox olacağına, çox yer verəcəyinə söz verirəm sizə, hörmətli tamaşaçılarımız. Bir daha sağ olun, Allah amanında deyirəm sizə, bir həftədən sonra görüşmək ümidilə. Gözəl ifa. Çox sağ olun, biz də bilmədik, inanın ki, bu 2 saat necə gəldi keçdi. Doğrudan. Siz gözəlsiniz, verilişiniz də gözəldi, bu verilişə daha da gözəllik qatırsınız. Minnətdaram. Mən bütün bizi izləyənlərə dərin təşəkkürümü bildirirəm. Dünya TV-nin rəhbərliyinə dərin təşəkkürümü bildirirəm bütün işçi heyətinə. Çox sağ olun. Sonuncu musiqimiz gəlir əlbəttə ki, bütün əzizlərimizin şərəfinə. Gəlsin. Hər bir övladə şərən yəyəm Şöhrətin aşan atadır Hər bir əvvəldən şələyəm Şöhrətin aşan atadır Başan tanc qəlbə fərə Süleyman atadı Ver bak insan yanındayım Alemde yolun Çün bizi dünyaya Nakş
gecələri sağ atadım. Alasan piliyələr, bil ki dayandır o sənə, südü vermiş də yalan, cisminləki can atadım. Əzinəm ata yeri görməyəsiz, ay mənim əzizlərim siz xəta yeri, xəta yeri. Vallah dünya aləm gəlsə yenə də verməz, bir axsaqqal ata yeri əzinəm borc almaz, dost dostundan borc almaz. Övladlar vəfalı olsalar, ata analar qocalmaz, əbana mana mana. Ay canan, o qara gözlərinin qəmzəsi yandırdı məni, o gül qonanın o səsi yandırdı məni. Jones and